Bu kırmızı verə gədi. Təkrarı bir daha izlədik. 11 metrlik cərimə zərbəsinin təyin olduğu an. Müxtəlif rakuslardan efirə gəlir. Al Nəcəfov. Hakim işarəni verir və penalti və gol. Hesab açılır. Hesab açılır. Royal Nəcəfov qarşılaşmanın 23-cü dəqiqəsində hesabı açır, hörmətli tamaşaçılar. Forward maçda vurulmuş ilk golun müəllifi oldu penalti zərbəsindən. Dəqiq oynadı Royal Nəcəfov və əsgər salamı verir. Ordu futbolçusu əsgər salamı ilə bu qolu da qeyd etmiş oldu. Qolun təkrarını bir daha izləyək. Düz üzərinə vurdu qapısı, sonra oyuna girdiyi üçün mən bu cür deyirəm. İndi ikinci topu vurmaq olar. Royal Nəcəfov və 2-0 özünün və komandasının ikinci topunu vurur. Royal Nəcəfov bu qarşılaşmanın ilk hissəsinin əlavə olunmuş dəqiqələrində 45 üstə gəl 3-cü dəqiqədə Royal Nəcəfov özünün və komandasının ikinci qolunu vurur. Böyük ölçüdə fasiləyə qədər Moik oyunun taleyini həll etmiş olur. Yəqin ki, mənim bu fikrimlə razılaşarsınız. Qolun təkrarını bir daha izləyək. Orxan Həsənovun çox gözəl ötürməsi oyundan kənar vəziyyət də yox idi. Qapısı ilə üzbəyüz qalan Royal Nəcəfov demək olar ki, bomboş idi. Rəvan Kərimov hərçəndən mani olmağa çalışsa da son zərbəni vurmaq üçün bu yetərli olmadı. Royal Nəcəfov